Salam hörmətli kanal izləyiciləri. Bu gün Nəmäsə məsələr qəsəbəsində çox gözəl şəxsi tikili 8 sot torpaq atasının üzərində inşa olunmuş 4 mərtəbəli evimizə mən siz tanış edirəm. Gördüyünüz kimi evimiz bax belə bir gözəl görünüşdədir. Evimiz manat beton və kolonlarla tikilmiş evdir. Onu xatırladım sizə. Pəncərləri şotqalı plastiklər hamısı karisminətdə durur. Bu bağlı plastiklər qoyulma. Evin sol tərəfindən də sağ tərəfindən də müəyyən əlavə məsafəsi var. Burda isə əl damıdır. Yəni yay mətbəxidir, biletkasıdır. Həyatında düzdür. Baxın siz həyətdir. Yəni ağaclar biraz baxımsızdır. Evimizin bax bu tərəfindən də mənədirsə görsəm dörd dövrə evimizin bax fasad görünüşü bax belədir. Ağla daş və evimizin üstü tarçovka emosiyadır. Evin 4 bir yanına keçmə olur. Onu xatırladım sizə. Evimiz hündür yerləşir, lider market e, yanında yerləşir. Yeni tikilən məktəbin yanında yerləşir. Bax burdan da göstərdim sizə. Bax belə bir görünüşdə evimizin görünüşü var. 1 mərtəbə, 2 mərtəbə, 3 mərtəbə və 4 mərtəbədən ibarət evimiz. Onu xatırladım sizə. Burdan da yenə də mən sizə ümumi həyət yanı soba اساسını göstərin belə bir torpaq sahəsində inşa olunub. Evin də torpaq tam ölkə sənədləri qaydasındadır. İpoteka yararlıdır. Bir eləndəyə gələ deyimizin qiymətini mən siz təmin edəcəm. Bura isə həm yay bisetkasıdır, həm də yay mətbəxi kimi nəzərdə tutulub. Bax, belə bir gözəl bir tikincisi var. Yuxarının pəncərəsi də varlıb da vuruluq, su baxlanı hazır vəziyyətdə, əlavə də şifirlər də burada mövcuddur. Pəncərələrin bütün ham pəncərələri gördüyünüz hamsının setkası burada hazır vəziyyətdədir. Burada da yuxarısı vurulub, kəmərinə ki matır verib betonla təsislənilib. Burada darvazanın yeri sadəcə olaraq düzgün qoyulmayıb. Yəni darvazana bax, burdan da qeyd edə bilərsiz, bax belə bir geniş həyət yanı sahəsi əldə edə bilərsiz. Burada da həyət əlavə olaraq burada sanuq və çanqlar qovşağıdır burada burada da gəltə yəni, laboratuvarı var. Burada əl damı mövcuddur ki, burada, burada da trapna kimi isti soxsun da kimi çəkilib. Evimizin bax bu tərəfdən görünüşünü göstədim. Bax belə bir görünüşdədir. İndi isə evimizin çinəməsini tanıtdım. Xatırladım ki, evimiz ağlay, daşlan və parsovka imusan üzlənmədir. Pirekənlər də gördüyünüz kimi asfalt betonu tərtiz olunub. Avat bax belə bir gözəl pirekənlərdir. Masazın hündür yerində 6 nömrəli məktəbin yanında yerləşir. Bu manata istəyə görə böyüdə də bilərsiz pəncərədə gördüyünüz şotqana təsis olunub. Kanalımıza abunə olmağı, video bəğənməyi unutmayın. Yeni satışa çıxan evləri birinci növbədə siz tanış ola bilərsiz. İnşallah evə olmayan insanlar Allah təkalla belə gözləyə bilər. Qismət etsin. Evimizin bax belə bir giriş hissəsi var. Burada paltar asmaq üçün garderob üçün yer saxlanılıb. Burada 3 tərəf pəncərə mövcuddur burada. Burada xatırladım ki evimiz bax belə bir kolonlarla tikilib. Yəni tək manatın altına kolon yox, 4 dövrəmə kolonlar buraxılıb. 1-ci, 2-ci, 3-cü mərtəbələri hamısı 4-cü mərtəbəyə çıxır. Manat, beton və kolonla təssis olunub. Burada qonaq otağını görün. 1, 2, 3, 4, 5, 6 dənə pəncərə burada mövcuddur. Belə bir gözəl bir geniş bir qonaq otağıdır və ara kəsmləri də hamısı qoşa daşla inşa olunub. Sol tərəfdə isə evimizin mətbəxidir. Bax, belə bir mətbəxdir. Bu pəncərələr də hamısı birbaşa öz həyətinə baxır. O ilə də siz tanış edim mən vaxt gördüyünüz hamsi birbaşa öz həyətinə baxır. Evimizin elektrik sistemi çəkilib, su vaxtlanıb. Manat betonla təsils olunub. Burda isə sağ tərəfdə gördüyünüz sanuzeldir, yuxarısı da betonla təsils olunub və burda isə çamaşır xanadır. Onu xatırladımsa, bu biraz çamaşır xanadır və burda isə sanitari qovşağıdır. Bax, belə bir sanitari qovşağıdır bütün elektrik sistemi burada da çəkilib. Bura isə birinci mərtəbəyə düşən pilyekandır. Biz sizə ikinci mərtəbəni təqdim edirik və indi isə daxilə üçüncü mərtəbəsə pilyekanı gördüyünüz kimi manat betonla tərziz olunub. Burada pilyekanın yuxarısında 3 dənə pəncərə mövcuddur və burada gördüyünüz pəncərələr 4 dövrəmin hamısı kolon beton kəmərdir. Və yuxarı kırşasına kimi görürsüz ki, hamısı manat betonla. Bura isə 4-cü mərtəbəsə qalxan pilyekandır. Burada sol tərəfdə yenə də əlavə olaraq E, sanitar qovşağı, çamaşırxana və sanuz mövcuddur burda. Bax belə bir gözəl bir layihəsi var yemiz. Yemiz hardasa ümumiyyətlə e, 500 kvadratə yaxındır. Onu da xatırladım sizə. Evinə torpağın tam mülkiyyət sənədləri qaydasındadır. Bura isə üçüncü mərtəbə yerləşən yataq otaqlarından biridir. Üçüncü mərtəbədə 1, 2, 3, 4 dənə otaq mövcuddur burda. Buradan da sizə görsədim, bax belədir yataq otaqları, yataq otaqlarına pəncərəli gördüz. Yetərincə çoxdur və manat betondansavay e, kolon betonlar da tökülüb birbaşa öz həyətinə baxır. Burdan da 6 nömrəli məktəb görsənir. Onu da sizə göstədim. Bax burdan görürsüz ki, bax düz 6 nömrəli məktəb görsənir. 3-cü mərtəbəsində də yenə də elektrik sistem çəkilib, su baxlanıb hazır vəziyyətdədir. Bura isə Yəni əlavə bir yataq otağıdır. Gördüyünüz kimi elektrik simvadı hamsı şlanqların içindən keçib. Nəyinçi yuxarıdan görsən elə suvağın altında da hamsı şlanqların təziz olunub. Və burada üçüncü mərtəbənin sonuncu yataq otağını göstədim. Gördüyünüz yuxarıda manat beton da, aşağıda manat betonu təziz olunub. Buradan da göstədim ki, sı tam yaşayış olan, villalar olan bir yerdir biz. Evimizin qiyməti səfərət manazləzərlərimiz 170.000 manata satışa çıxıb. Süst süst real alıcılarla endirib olunacaq. Evimiz 500 kvadratdan çoxdur, şey, yəni az deyil. Onu da çatdırdım sizə. Təcil olaraq evimiz satışa çıxıb. Elə tək torpağın, 8 sot torpağın qiyməti e, demək olar ki 100.000 manata bərabərdir. Bura isə sonuncu mərtəbəsidir. Burada sol tərəfdə gördüyünüz kimi yenə də əlavə bir yataq otağıdır, pəncərələr fərqli görünüşdədir. Yuxarısını mansar tipi yığıblar. Onu da xatırladım amma hündürlüyü 3 metrdən çoxdur. İzolasiyasına kimi quraşdırılıb, çəkilib, hazır vəziyyətdə. Bura isə bax belə bir geniş bir qonaq otağıdır. Burada da bax belə bir yəni əlavə bir yataq otağı var. O nöqtedə 4-cü mərtəbədə 3 də nə yataq otağıdır. 3-cü mərtəbədə 4 dənə otaqdır. 2-ci mərtəbədə də 2 dənə otaqdır və birinci mərtəbədə isə 3 dənə əlavə otaq mövcuddur. Bura isə evimizin balkonudur. Bax, belə bir gözəl bir balkondur. Burdan da bütün düz düz gölünə kimi burdan görsənir. Burdan məktəbə kimi görsənə bax gördünüz məktəbdir. Məktəbin yanında Araz marketdir. Burdan da pəncərəsini açdıqda birbaşa göz həyətinə baxır və burdan da birbaşa düz gölünə panoramadır. İndi isə mən sizi birinci mərtəbəsi ilə tanış edim. Ev həqiqətən də çox möhkəm fikirlidir, kolonlarla, manat betonla, hamısı gözəl keyfiyyətli tikilib. 12 bal zəlzələyə davamlı tikilib, onu da xatırladım sizə. Burada isə məscib birinci mərtəbəsini tanıdım. Evimiz xatırladığım köhnə tikilidir. Burası isə birinci mərtəbəsidir, hörmət kanal izləyicilərimiz. Burada da yenə əlavə olaraq sağda bir yataq otağıdır. İkinci yataq otağıdır, üçüncü yataq otağıdır və burada əlavə olaraq yenə yəni də bax gördüyünüz kimi bax betonun qalınlığını görürsüz, 1 metr ham beton qalınlığıdır. Bax burada da bütün beton qalınlığı hamısı var. Ar, e, çöl tərəfdən də qapı qoyulub ki, yəni istəyirsinizsə buradan da giriş edə bilərsiniz. Ətraflı məlumat üçün zəhmə vr edirsiniz. Kanalımıza abunə olmağı bilövənmə unutmayın. Yeni satışa çıxıb olanlarla birinci növbədə siz tanış ola və siz inşallah ev olmayan insanları Allah Tala belə gözəl evlər qismət etsin. Bir də xatırladım, evimiz 170.000 manatda satışa çıxıb. Real alıcılarına sözsüz ki endirim olunacaq.